Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Bakıda ve Abşeron yarımadasında hava şəraitinin değişken bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZA verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-23 dərəcə isti, gündüz 27-29 dərəcə isti, Bakıda gecə 21-23 dərəcə isti, gündüz 27-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-22 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 9-14 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.